Tövsiyə edərdim cavanlar biraz yaxın otursun indi. Bir cavandırsa günaha bulaşıb günahdan qurtulmaq istəyir. Ya bəlkə başqa cür deyim. Cavandır gözünü qoruya bilmir. Bir filan günahdan özümü xilas eləyə bilmirəm. Özür istəyirəm bu ifadəyə görə. Şəhvətlə bağlı özümü xilas eləyə bilmirəm, özümü günahdan qoruya bilmirəm. Necə eləyim, neyim? Mən tövsiyə edərdim Həzrəti Yusuf Peyğəmbərin dastanını oxusun. Həzrəti Yusuf Peyğəmbərin dastanını oxusun. Nə gözəl. Həzrəti Yusuf Peyğəmbərin həyatına baxdıqda, həyatını oxuduqda və təhlil etdikdə insan özü-özündən utanacaq. Özü-özündən utanacaq. Həzrəti Yusuf hansı günah şəraitində, hansı günahlardan yoxdur, hansı günahlara yoxdur de. Tövsiyə edərdim, cavanlar biraz yaxın otursun indi. Bu çıxışım sizə hədiyyə olsun, cavanlar. Baxın, elə bir günah şəraiti ki, bildiniz hansı günahdan söhbət gedir, Züleyha onu günaha dəvət edir. Əllamə Təbətəbai demişkən, deyir, bu hadisə reallıqdan çox yuxuya bənziyir. Sanki bir möcüzədir. Elə bir şərait idi ki, günah üçün bütün amillər, o günah üçün bütün amillər sanki bir yerə yığışmışdı və əl-ələ vermişdi, Yusufun üstünə getmişdi. Bütün amillər yığışıb ki, Yusufu yığsın. Yusuf tək, həmən amillər sanki bir ordu. Yusufun qabağında dayanıb. Əllamə Təbətəbai deyir, həmən amillər ayrı-ayrılıqda, tək-təkliyində bir dağı tərpətmək qüdrətində idi. Bir dağı tərpədə bilərdi. O bütün amillər ki, yığışmışdı. Onlar sanki bir ordu, Yusuf tək. Bəli, Yusuf tək canına sanki bir ümmət idi. Yıxılmadı yerə. Bəzilərdə o kinoya da baxıb, ha. Hətta bəzilə ola bilər, deyər ki, bu kinodur da. Belə şeylər kinoda mümkündür. Xeyr, o ilk öncə reallıq idi. O ilk öncə reallıq idi, həqiqətən. Və 15 dənə amil mən qeyd edirəm sizin üçün. 15 amil qeyd edirəm, eləmişəm sizin üçün ki, yəni 15 dənə amil yığışmışdı bir yerə. Ki günah, Yusuf günaha bulaşsın. Həssas bir dənə məqam idi. Çox həssas. Ona görə dedim, cavanlar yaxına eləşsin. İstər cavan xanım, istər cavan oğlanlar. Birinci amil nədir? Birinci amil budur ki, Yusuf cavan idi. Yusuf cavan idi. Cavan üçün o günahdan çəkinmək biraz çətindir. Həmən günah cavana daha çox şirin görsənir. Həmən günah, bəlli günah cavan üçün çox şirin görsənir. Edə bilir odur, onun ilə hər şey olacaq. O günahda rahatlaşacaq. Həyatını orada tapıb sanki. Amma cavan o halda günaha yox deyir. Maraqlıdır. Mən Əhl-i Beytin də həyatına baxmışam. O cavanlar ki, belə deyək də, dinə xidmət edib günahlara yox deyimək, bacarıblar. Həmən cavanlara görmüşəm Əhl-i Beyt xüsusi ehtiram edib. Məsələn, İmam Sadiqin vaxtında biri vardı, Hişam idi. Günahlardan maksimum çəkinən və dinə xidmət edən bir cavan, gözəl də bəlağətli bir şəxsiyyət. Oturmuşdu İmam Sadiq öz sahabələrinə, həmən cavan içəri daxil olanda imam yerindən qalxdı, dedi, gəl otur yanımda. O, bu kiçik bir məqam deyil. İmam Zaman Əliyev sənə deyir, gəl mənim yanımda otur. Öz ayağı qalxır sənin üçün. Cavan var ki, imam onun ayağına qalxır. Və imam onu tərif edir, deyir, Haza nasiruna bi qalbihi və lisanihi və yadihi. Bu, Hişam elə bir şəxsiyyətdir ki, həm dili ilə, yəni sözü ilə, çıxışı ilə, nitqi ilə, həm qəlbi ilə, sevgisi ilə, həm əli ilə, yəni praktik olaraq bizim yolumuzda can qoydu və xidmət elədi. Belə bir cavan idi, ona görə qalxdım onun ayağına. Bax, cavan,
Yusuf birinci amil nə idi? Birinci amil cavanlıq idi. İkinci amil nə idi? Günaha dəvət edən amil. Yusufun gözəlliyi. Siz onu bilin ki, insanın özünün gözəl olması, insan özünün gözəl olması insanı günaha dəvət edən amillərdən biridir. Məsələn, Allah görsən bir xanıma bir gözəllik verib, o onun imtihanıdır, inanın imtihanıdır. O bir dənə də amildir ki, onu günaha dəvət eləsin, çox müğayət olsun. Əl-əl-əs-salam demişkən buyurur, zəkatul cəmal əl-ifaf, gözəlliyin zəkatı iffətdir. Zəkat nədir məsələn, Allahın yolunda pulundan keçirsən də? Gözəlliyi özü bir imtihandır. Onun zəkatı nədir? İffətdir. İffət. Gözəllik insanı həva və istəyi sürükləyən amillərdən biridir. Yusuf da necə gözəl idi, siz onu bilirsiniz tarixdə. Allah vermişdi ona. Allah vermişdi ona. Üçüncü nə idi amil? Üçüncü amil bu idi ki, Züleyha onu sarayda günaha dəvət etdi. Möhtəşəm bir yer. Villa belə deyək. Həmən şərait insanı daha çox günaha çəkir. Elə bir məkan insanı daha çox günaha çəkir. Dünya dolu bir məkanda günaha cəzb daha çoxdur. Necə misal çəkim, sizə görsəm, bir nəfər cavan, yaxşı bir bahalı maşını var. O maşını sürə-sürə daha çox, məsələn, günah ona gəl-gəl deyir. Ona günah daha çox gəl-gəl deyir. Özü yaxşı bilir. Bəlkə də məsələn, o olmasaydı, o günah eləməyəcəkdi. Gözünü, daha o maşında görsən, gözünü daha idarə edə bilmədi. Biri sağdan baxanda, biri soldan, axırda birindən oldu, ilişdi. Getdi, bulaşdı günaha. Ailəsi də dağıldı, nə bilim, və s. Bax, bu bir başqa bir səbəbdir ki, o konfortun özü bir başqa bir səbəbdir ki, insanı günaha dəvət edir. Demir, amma həmişə belə olur, yox. Amma bir də bir səbəbdir. Qəbul edin bunu məndən. İnsan daha çox günaha bulaşır. Dördüncü nədir? Dördüncü Züleyhanın özü gözəl idi. Tarixdə yazılı çox gözəl bir xanım idi sima baxımdan. Bu asandır. Cavan yox desin. Asan deyil ki, cavan ona yox desin. Gözünü yumsun, baxmasın. Amma adam da var, bacarır. Şəhid Murtaza Mütəhəri Ayətullah Hayri'dən danışırdı, böyük alimlərdən biri. O Hayrin dilinə deyirdi, Hayri deyib mənə belə demişdi ki, mən yuxuda da hətta yatanda belə bir naməhrəm çıxsa qabağıma yuxuda gözümü yumuram. Yuxuda gözümü yumuram. Maraqlıdır. Yuxu insanın həyatını əks elətdirir, da adətən belədir. Görsən, özünü belə mənəm-mənəm deyən adamlar var, mən içindən qoxmuram. Yuxuda bir dənə situasiya görür, hadisə, orada məsələn kimsə bunun üstünə gəlir, nəsə vuracaq, qoyub qaçır. Misaldir, həmin yuxudur da. Allah sanki yuxuda da insanı özünü özünə göstərir bəzi vaxtlar. Bəzi vaxtlar belədir. O deyirdi ki, mən yuxuda da hətta gözümü qoruyuram. İnsan gör, hansı hətta gəlir çatır ki, adam var, heç belə həyatda belə oyaqlıqda özünü qoruyur, bu yatanda da özünü qoruyur. Bacarır bunu. Beşinci amil nə idi? Gözəl olmağı bir tərəf o xanımın. Gözəl də bəzənmişdi. Müəyyən ziynət əşyaları taxmışdı. Həmən ziynət əşyaları, həmən o görüntü daha çox cəlb edir. Da başa düşdünüz də bu. O daha çox cəlb edir, daha çox çəkir. Ona yox demək. Altıncı nədir? Altıncı amil nədir? Dəvət edən xanım idi. Bir var kişi özü günaha istəyir, geçsin eləsin, bir də var sakit oturub, bir nəvər xanım onu dəvət edir. Cavan deyir də, mən neynim bəhanədir də, özü dəvət edib də, özü çağırdı da, mən neynim. Yusufdan ibrət almağa dəyər. Əl-əl-əs-salam dənə qəşəyin cümləsi var, deyir, La tənsə sihətəkə, quvvətəkə, fərağətəkə, şəbabəkə, nəşadəkə. Ən tətlubə bi həl axıra, deyir, ay bəşər, sağlamlıqı, qüdrətivi, qüvvətivi, boş vaxtlarıvi, cavanlıqı, sevincivi, körpü ilə axirətivə.
ahiret kazan olarla. Ahiret kazan. Cavanlığından ahiret kazan. Bir de kayıtmayacak bu cavanlık size. Hoş olsun o cavanların halına ki, həm cavan o hanımların, həm cavan o... Qorudular özlerini. Qocalanda yadıba düşecek ki, filan günah mənə tərəf üst tutdu, mən etmədim. O üskü qırışanda, daha o gözellik gedəndə, orada yadına düşəndə insanı xüsusi bir ləzzət verəcək insana. Mənəvi bir ləzzət. Ki Allaha görə etməmişəm, ilahi və Rəbb. İlahi və Rəbb. Bəli. Yedinci nədir? Yedinci amil bu idi ki, xanım bir var, xahiş eləyə. Yox, xahiş eləmir. Söz gəlişi deyə, söz gəlişi deyə. İsrar eləyir. İsrar hardan çıxarış eləmiş ki, qaçırdı arxası can günaha dəvət eləmək üçün. Arxası can qaçır. Adamlar var, deyirsən, niyə günah elədin, deyir, neyinimi bir dəfə yazdı, göz yumdum, ikinci dəfə yazdı, yenə göz yumdum, sonra nömrəmi değiştim, yenə tapdı, sonra əl çəkmədi, sonra yığdı, axıra düşdüm günaha. Yo, elə demə, aldatmıyoruz, bəhanə gətirmədi, istəsən yenə qaçardı, bəsdi. Özü aldada bilərdi, Allaha yox. Heç özü də aldada bilmirsən, özün də bilirsən ki, çəkinə bilərdi. Düzdür. Özün yaxşı bilirsən ki, çəkinə bilərdin. Yaxşı, o israr eləyir və Allah da səni dəvət edir. Allah səni çağırmır. Allah da səni çağırır da. Günaha dəvət edən şeytan varsa, ibadətə dəvət edən, ilham edən mələk də var. Dil yatmamışdan qabağı, bir dənə bu hissəni deyim, deyib bir mələk insana sanki deyir, qəlbinə, qəlbiylə danışır, deyicə, on yatırsan, bir dənə yaxşı bir iş gör, yat. Bir dənə yaxşı bir iş gör, nöqtəni qoy, yat. Nə bilim, anava get, yaxşılıq elə, üzündən öp, nəsə bir kömək elə atava. Misal, ya bir dənə dua oxu, yat, namaz qıl, axı nəsə elə. Deyib, bu tərəfdən şeytan da deyib, bir dənə pis iş gör, yat. İkisi də var, bir tərəfli deyil məsələ. Bu tərəfə də keçim, ha, xanım da ola bilər, deyir, neyinim, axı, mənə o günaha dəvət elədi, elədi, elədi. Olmaz ki, xüsusilə o xanım ki, üzr istəyirəm dönə-dönə, həyat yoldaşı var, min israr ola bilər günaha. Bəs sənin içindəki Allah sevgisi hara getdi, Allah xofu hara getdi. Biz övladlar bunun üzrə necə baxacaqsan? Namid eləmək istəmirəm, ama günahdan qabaq sanki danışmaq istəyirəm. Axı, necə? Allahın üzrünlə. Bəzilər deyir, mənim həyat yollaşım, ki mənə vaxt ayırmadı, mənlə kobud rəftardı, mən də getdim günah elədim. Axı, bu söz deyil. Sən özün də yaxşı bilsən bu söz deyil. Xanımlar, sizcə bir dənə hədis deyim. Həzrəti Peyğəmbərimiz buyurur. Buyurur, qızımla məşhur olacaq, qızım Zəhra ilə məşhur olacaq. Kim? Bir neçə qrup xanımlar. Xoşal olacaq xanımlar, siz üçün deyirəm hədisi. Birinci qrup. İmraatun səbərat ala qeyrəti zovcaha. O qadın ki, həyat yoldaşının qeyrətinə səbir eləyə bilir. Tutaq belə deyilə, çox qısqancdır, bu səbir eləyib dözə bilir. İki, İmraatun səbərat ala su-i xulqiha. O xanım ki, həyat yoldaşının çobud rəftarlarına və pis əxlaqına dözə bilir. Xanım, ey yaxşılıq eləyir elə bu çobud, dözür. Peyğəmbərimiz buyurdu, bir xeyri budur qızım Zəhra ilə məhşursan, ikinci xeyri budur qəbir əzabından amandasan. Əlbəttə, mən sözüm kişilər də olsa çıxışdan da demişəm, onlar da düz etmirlər bu cür nə edirlərsə, yersiz, narahat edirlərsə. O, öz yerində mən çıxış eləmişəm, amma siz üçün bir dənə düstur dedim də, yəni bunu sabah deməyində mən bilmirdim bunu, bildiniz də bunu, xanımlar da bildi bunu. Ola bilər səni günaha kimsə dəvət edir, keçim kişiyə. Səni kimsə günaha dəvət edir. O özünü qoruya bilmir, sən gözünü qoru. Sənə nə olub? Sən özünü qoru. Səkkizinci amil. Səkkizinci amil. Heç kəs bilməyəcək. Günaha Yusuf eləsə heç kəs bilməyəcəkdir. Çünki həyat yoldaşı Yusufu tapışırmışdı əvvəldən uşaqlıqdan o xanıma. O, ora tapışırmışdı. Heç ağlına gəlməzdi ki. Ağlına gəlməzdi.
Yəni heç kəs bilməyəcəkdi. Yəni bir sünə demək istəyirəm. Yəni ictimai bir dənə hörməti getməyəcəkdi Yusufun. Yusuf biləcəkdi belə deyək də, belə baxaq məsələyə. Amma yox, yox. Bu səbəb deyil Yusuf üçün. Bu səbəb deyil. Ola bilsinin bəzi vaxtlar şeytan vəsvəsəsi ilə danışır. Narahat olma, heç kəs bilməyəcək, sən biləcəksən, mən biləcəksən. Yox, elə deyil. Birinci bilinəcək. Ola bilsin, bilinsin. Ola bilsin, tövbə olar, Allah keçər. Amma ola bilsin, bilinsin. İkinci, o halda Allah gəlib səni, mələyin göndərib, canıb alsan, nə cavab verirsin Allah? Hansı yüzündən gəlsən Allahın huzuruna? Günah alında insan sıfıra düşür də iman baxımdan. Günah alanda bilirsiniz. O halda gəlir, ölüm mələyi yıxalır. Vay, vay, la, la, la. Allah uzaq eləsin. Kimsə kimsə namusu ilə danışan halda gəlir ölüm mələyi yaxaladı. Hə, get cavab ver. Bizə necə utandıracaq lan? Utandırmağın bir yolu sən nə olacaq? Deyəcək, gəl qiyamət günü, bax o Yusuf o da sən. Sənə nə olmuşdu? O Yusuf ki, min dənə o amil içindən çıxır, sən niyə bəs? Adam utandırarlar qiyamət. Xanıma da bayıtdı bu. Ayıb olar ki, əhl-i beytin huzurunda. Bəli. Digər amil. Bu hadisə bir gün içində baş verməyib. Bu proses neçə vaxt idi gedirdi. Züleyha plan tökürdü. Hətta müəyyən vasitələrlə, müəyyən günlərdə, müəyyən sözlər deməklə və s. aldatmaq istəyirdi Yusufu. Yəni neçə ilin planı idi? Neçə müddətin planı idi? Bir gün içində olmadı ki, aşıq olduğuna. Üzür istəyirəm bu sözü görüm. Yəni, şeytan bir neçə il idi ki, plan hazırlayırdı. Yəni, bəzi vaxtlar şeytan bir vəsvəsə üçün illər zəhmət çəkir ki, səni bədbəxt edəsin. Bir vəsvəsə üçün. Yəni, bəzi vaxtlar şeytan min dənə düz deyir ki, bir dənə yalan desin sənə. O qədər planlar cızır. Ruhu da incimir insanın. Ruhu. Allaha sığınmaq lazımdır. Allah kömək eləməsin, insan bədbəxtdir. Neçə vaxt idi plan tökür. Amma həmən vəziyyətdə Yusuf nə deyir? Yox deməyə bacarır, yox deyir. Baxın, görünümüzə də vəziyyət asan deyil. Hədislərdə var bir insan ki, minmən qədərə əfa. O insan ki, günah eləmək qüdrəti var, amma iffət nümayiş elətdirir. Onun savabı Allah yolunda qanına qəltan olmuş şəhidin savabından az deyil. Az deyil. Maraqlarız. Digər amil. Qulli qatil əbvab. Qapı yox. Qapılar bağlanmışdı. Pərdələr çəkilmişdi. Bir sözlə, xəlvət-xəlvət içində idi. Bu da bir səbəbdir də. Heç kəs görmür, qapılar hamısı bağlı. Qulliqa, qapılar bağlıdır. Digər səbəb. Quran belə danışır ki, o xanım çox nəzakətlə belə. Səsin tembri də təsir edir axı. O şəkildə günaha dəvət elədi. Digər səbəb. Bu zahirdə şirin görsənən o filan günah, bəlli günah, şirin və ləzzətli günah bir dəfə təklif olacaqdırsa o davamlı olacaqdır. Yəni, belə deyil o xanım bir dəfə onu günaha dəvət edib qutardı getdi. Xeyr, davamlı olacaqdır bu proses. İndi sən təsəvvürlə ki, bir var bir dəfə o günah şirin görsənən, zahirdə şirin görsənən ləzzət. Bir də var davamlı. Bilsin, bir dənə misal çəkin. Bir var bir dənə məsələdir, deyilə, ört bastır elə, sənə 10 min pulu veririk. Bir də var deyilər ki, ört bastır elə, hər ay 10 min veririk. Basan deyil. O şəş düz. O günah davamlı olacaqdı. O zahirdə şirin görsənən günah Yusuf ona yox deməyə bacar. Digər şərt, müəyyən dünyəvi istəklərin
həyata keçirməsi üçün bir şərait yaranırdı Yusufə. Daha gör kimdir o? O günah eləsə Yusuf üçün digər dünyada, digər belə deyək də qapılar açılır. Müəyyən imtiyazlar olacaqdı. Amma yox deyir. Başqa bir amil, xanım özü nüfuzlu bir qadındır. Gör kimdir? Belə birinə yox demək asandı. Yox demək asandı, çətindir. Başqa bir amil. Keçmişdə Yusufa çox ehtiram edib. Xüsusi nəvaziş göstərib, məhəbbət göstərib, yaxşılıqlar edib. Bunun müqabilində yox deməkdir, biraz çətinləşir. O görsə nə olur, bir nəfər bir nəfər o qədər yaxşılıq edir, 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 sonra təriflər edir, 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 sonra onu bir dənə günaha dəvət edəndə deyir, çətin deyir, o mənə bu qədər yaxşılıq edir, necə yox deyim. Asan deyil, Yusufun vəziyyəti budur. Adam bu şəxsiyyətin məhəbbəti olmaya bilmir, valla. Görünüzə, nələrdən çıxa-çıxa gəlir. Baxın, digər amil, Yusuf naz-neymətin içindədir. Buna yoxdursa, əlindən onlar çıxa bilər. Bir var, əvvəldən belə çətin, bir də var, insan qalxır imkanlı vəzifə birdən-birə düşəcəksən, bu lap çətindir. Yusuf oladı nəzərə alıb, ondan sonra sonu zindan idi, ona nəzərə alıb. Əhəb bu ilə deyir, Allah şahid edir, bu zindan mənə ondan yaxşıdır. O qadınların günahı dəvət etməsindən yaxşıdır. Tək sənin gözündə düşməyim. Bu qədər amil içində bu şəxsiyyət nə deyir? Yox deməyi bacarır. Yox deməyi bacarır. Heç də asan deyil. Çətin. Amma çıxa bilsə insan ucalır. Mən bir dənə düstur deyirəm sizə. O ki günahın astanasında suza, bir dən ona yoxdur, düz, inan Allaha ki, çox ucalırsınız. Qətiyyət verirəm sizə, o fürsətdir. O bir dən belə yığasan, özü sıxasan ki, Allah yox, mən bu günah eləmərəm. Bütün günahlara nisbət etsəkcə o günah. Bir dən Quranda ayə var, maraqlı bir hadisədir. Deyir, cənnət əhli qiyamətdə oturur, Allah nə qəşəyən çəkir bu misalı. Deyir, cənnət əhli oturub, yeti səalun, biri digərindən danışır. Biri digərlə danışanda deyir, biri qayıdır cənnət əhlinə ki, inni kən, inni kənəli qarin. Keçmişdə bir adam tanıyırdım, o mənlə belə deyək də, həm söhbət olardı həmişə. Yəqul, inni kələ minəli musaddiqin. O mənə həmişə deyərdi ki, sən qiyamətə inarsan. Əizə mitnə və künnə turabən və izamən, əinna ləmədinun. Düz söhbətdə öləndən su diriləcək, ələ salırdı da. Görsün, o aqibəti nə oldu? Sonra deyir, özü deyir, fəddələ'a fəra'əhu fi səvail cəhim. Deyir, diqqətlə baxdı, baxdı. Düz onu cəhənnəmin ortasında gördü, səvail cəhim. Cənnətdən baxdı, cəhənnəmin ortasında gördü. Bax, bu sözü deyirdim, qal, təllah, and olsun Allaha, kiddələ turdin. Az qalmışdı ki, sən məbəd baxdı, deyəcəkdin. Ayə baxın, kid. Dələ turdin. Az qalmışdı ki, mənə bədbəxt edirdin. Görün, nə ədəbli, cənnət əhlə ədəbli daxı. Və ləvla nəmətü rəbbi ləkundu minəl muhtarin. Orada ki, sən mənə az qalmışdı, bədbəxt edəcəkdin. İlahi neymət mənə üst tutmasaydı, mən də səndən birlikdə cəhənnəmdə idim. Bəzi vaxtla bir hadisələr olur. Xanım, bir xanımı az qalıb ki, bədbəxt eləsin. Oğlan, bir oğlanı az qalıb ki, bədbəxt eləsin. Orada ilahi neymət gəlir insana üstür. Yusuf üçün Allah belə deyir son sözlərim. Yusuf həmən anlarda nədir? Ya Rəbbəl aləmi, üzün tutdu Allah. Vücudu Allahın adlarından biri nədir? Ya Samiyə əşşəkaya. Sami eşidən şəkaya. Şikayətlər. Ey şikayətlər, eşidən Allah. Hərdən şikayətiniz olsa, daha o həddə çatırdı, hər sözdə yox. Hər sözü şikayət eləmək olmaz. Amma da o həddə gəlir çatır ki, insan yorulur. Orada üzün tuta Allaha, deyə Allah, sən şikayətlər, eşidən Allahsın, sən mənə kömək elə. Yusuf həmən halda üzün tutdu Allaha. Sözlər budur. O qədər qəşəng sözdür ki,
Allah həmən Yusuf'un son anlarda qəlbindən çıxan o sözleri Qur'an-ı Kerimində yayırdı. Dedi, görün Yusuf həmən anlarda mənimcə danışıb. Xoşuna gəldi də. Bax, həmən sözleri budur. Qal, məazəllah. Allah sənə fənax. İnnəhu Rəbbi. Mənə tərbiyələndirən, mənə böyüdən sənsən. Sən mənə gör, hardan, hara gətirdin. Yaqub evindeydim, sonra düşdüm quyuya, quyudan çıxartdım, gətirdim saraya. Mənim tərbiyə eləyənim sən olmasan, Rəbbim sən olmasan. Yaxşı, sonra. Yəni, bir sən nə deməkdir sanki? Ayıb olar, mən bir ömür sən məni tərbiyə elə, böyüt, böyüt, axırda gəlim sənə qarşı çıxım. Elə bu uşaq gəlir axırda anan olsun, anaya bir dənə şillə vurur. Hə? Allah uzaq eləsin. Görsən nə qədər xoşuva gəlmədi bu söz. İnnəhu Rəbbi. Rəbbim sənsən mənim. Həyat verən sənsən. Davamı. Əhəsən o məsvay. Gözəl sığınacaq səndədir. İnnəhu lə yuflihu əz-zalimun. Mən bunu bilirəm ki, ya Rəbbəl aləmin, heç vaxt zülümlə xilas olmaq, səadətə qovuşmaq qeyri mümkündür. Günah özü bir zülümdür. Mən günahla heç vaxt səadətə qovuşa bilmərəm. Onlar ki, günahla istəyirlər, xoşbəxt olsunlar, heç vaxt xoşbəxt ola bilməyəcəklər, bədbəxt olacaqlar. Bu sözü eşidin, aldanmayın, deməyin, eşitmədik. Günahla xoşbəxt olmayacaqsan, xanım. Günahla xoşbəxt olmayacaqsan, cavan, bədbəxt olacaqsan. Hər şeyin əlindən çıxacaq. Allah nə cavab verdi? Ləqəd həmmət bihi və həmmə biha ləvlə ən rəə burhan rəbbi. Bəli, bəli, Yusuf, sən ki bizə üst tutdun, biz səni tənha qoyarıq, biz səni tənha qoymarıq. Lə nusrif ənhu əssu əbəl fəxşə. Ayə ba, demir, Yusufu günahdan uzaqlaşdırdıq, günahı Yusufdan uzaqlaşdırdıq. Günahı tutduq, attıq kənara keçir tərəfə. Niyə? İnnəhu min ibadina. Yusuf mənim bəndəmdir, nəfsinin qulu deyil. Yusuf Züleyhanın nəfsinin qulu deyil. Yusuf mənim qulumdur, mənim bəndəmdir. Əl müxləsin, özü çox ixlaslı bəndədir. Nəticə nə oldu? Nəticə bu oldu, qaçdı. Ara, bağlı qapılara. Bağlı qapılar bir-bir açıldı, açıldı. Kim açdı? Bağlı qapıları açan bir varlıq var, o da Allahdır. Açdı qapıların hamısını. Kifayətdəndə ondan yox. Bələkdəki uşağı danışdırdı. Danışdı mı? Danışdı. Yusuf. Yusufun xeyrinə şəhadət verdi. Bu qədər. Bir vaxt gəldi, Yusuf deyə dayanmışdı. Bir nəfər gördü keçir, bir cavan. Həzrət Cəbrail nazil oldu. Yusuf dedi, bəli. Tanıdın onu, dedi, yox, kimdir ki? Dedi, o uşaq idi da sənin üçün danışdı, şəhadət verdi. Doğrudan dedi, bəli, dedi, bir dənə ondan görüşüm. Gəldi, cavana yaxınlaşdı. Baxdı, gördü, fəqirdi. Nəvaziş elədi. Əlindən gələn kömək elədi. Paltar aldı, verdi. Və s. yaxşılıqlar elədi. Həzrət Cəbrail güldü, güləndə Yusuf dedi, nə oldu, az elədim. Dedi, yox, ona gülmürəm. Dedi, nəyə gülürsən? Dedi, bir dəfə səni üçün şəhadət verdi bu şəxsiyyət. Bu qədər yaxşılıq elədi. Gündə ki, bəşər bu qədər Allahın varlığına şəhadət verir. Gör, Allah ona nələr verəcək qiyamətdə. Demir, gündə əşhədu əllə iləhə illəllə şəhadət verir. Gör, Allah nələr verəcək. Baxın, sözümün canı. Yekunlaşdırdım bu məyus edən amilləri. Daha gələn cümədən başqa xütbə edəcəm sizə. Nəsib olsa gər. Məyus edən amillərdən biri insanı iradəsizlikdir. İradəsiz zəif olan insanlar, iradəli insanların həyatını oxusun. Günaha bulaşıb özünü iradəsiz deyən insanlar bu günahla bağlı bir dənə nümunəsini Yusuf çəkdim sizə. Təxminən 16 dənə amil dedim sizə ki, 16 dənə amil yığışmışdı bir yerə ki, Yusufun kürəyin vursun yerə. Amma Yusuf onları yıxdı yerə. Və adını tarixə yazdı. Və cavan istəyirsə ibrət alsın, buyursun. Buyursun, ibrət alsın. Ki ona görə dedim, cavanlar, yaxın əyləşin və bu da mənim sizə hədiyyəm olsun.